Diqqels Ticarət Mərkəzində baş verən yanğın əmlak sığortasının önəmini bir daha göstərdi. Məlum oldu ki, sahibkarların çoxunun əmlak sığortası olmayıb. Azərbaycan da əmlak sığortasının inkişafı və bu sahəyə marağın artırılması üçün nə etmək lazımdır? Bu barədə İcbari Sığorta Bürosunun icraçı direktoru Rəşad Əhmədovla müzakirə edəcək. Rəşad müəllim, xoş gəlmisiniz studiyamıza. Rəşad müəllim, Azərbaycanda əmlak sığortasının inkişafına nə mane olur? Azərbaycanda 2011-ci ildə qəbul edilmiş icbari sığorta haqqında qanuna görə əmlakın sığortası icbari qaydada, yəni məcburi qaydada həyata keçirilməlidir. Bu istər fiziki şəxslər, istər hüquqi şəxslərin əmlakları olsun. Hər iki kateqoriya üzrə mütləq bu sığortalılıq olmalıdır. Lakin qeyd etdiyiniz kimi burada penetrasiya yüksək səviyyədə deyil, avtomobil sığortalarında olduğu kimi deyil. Burada da təməl səbəb insanların bu sığorta növləri ilə əlaqədar yetərincə məlumatlı olmamasıdır. Cənab Prezidentin keçirmiş olduğu müşavirədən sonra Maliyyə Bazarlarının Nəzarət Palatası, İcbari Sığorta Bürosu və Azərbaycan Sığortaçılar Assosiasiyasının birlikdə toplantısı keçirildi və bir işçi qrupu artıq formalaşdırıldı və maarifləndirmə ilə əlaqədar atılması lazım olan addımlar müəyyənləşdirildi və hal-hazırda bu sahə ilə əlaqədar PR fəaliyyətinə başlamışıq. Burada həm icbari növ üzrə məlumatlandırma önəmlidir, digər tərəfdən könüllü növləri də unutmamaq lazımdır. Çünki xüsusilə Diqqels Ticarət Mərkəzi yaxın bir dövrdə baş vermiş bu faciə ilə bərabər desək, Diqqels Ticarət Mərkəzində ortaya çıxan zərərin önəmli bir hissəsi də malların məhv olmasıdır. Ancaq icbari sığorta haqqında qanun bu malların sığortalı olmasına təminat vermir. Hətta icbari sığortası olmuş olsaydı belə mallar sığorta təminatına daxil olmayacaqdı. Bu səbəblə insanların, xüsusilə ticarətlə məşğul olan sahibkarların bu sahəyə xüsusi diqqət ayırmaları önəmlidir. Bəlkə də burada insanların bu mövzu ilə əlaqədar yetərincə məlumatlı olmamasını qabartmaq lazımdır və bu sığorta növünün əslində çox bahalı bir növ olmadığını insanların diqqətinə çatdırmaq lazımdır. Çünki bugün baş vermiş bu hadisənin yerinə yəni ortaya çıxmış zərər dövlət vəsait tərəfindən qarşılandı Cənab Prezidentin humanist addımının nəticəsi olaraq. Ancaq bu yanğın hadisəsinin yerinə bir zəlzələ hadisəsi ilə də qarşı-qarşıya qalmış olardıq. Onu da ortaya çıxacaq zərərin nə qədər böyük olduğunu düşünmək belə qorxuducudur. Misal üçün mən bir nümunə istəyirəm göstərim, bir misal göstərim. Təqribən 20 min manatlıq mal içində mal olan bir mağazanın əmlakının da dəyərinin 100 min manat olaraq ölçsək, burada illik 400-500 manat civarında bir vəsait ödəyərək sahibkar malını və daşınmazını sığortalaya bilər. Ki bu aylıq ödəniş şəklində belə nəzərə alsaq, bu aylıq 50 manat civarında bir vəsait deməkdir, bu bahalı deyil. Çünki nəzərə alsaq ki, oradakı malların dövriyyəsi ildə ən az 7-8, bəlkə 10 dəfə dövriyyə həyata keçirilir. Bu 200-300 min manata qədər gəlib çıxan bir rəqəm deməkdir. İnsanların bununla əlaqədar yetərincə məlumatı yoxdur və ola bilər ki, digər tərəfdən ikinci bir mövzu bu ortaya çıxır. Nə üçün? Çünki sığortalamırlar. Çünki sığortalamamasının bir səbəbi də bugünkü sığorta bazarının maliyyə dayanıqlığı ilə əlaqədar da məlumatlar yetərincə yoxdur cəmiyyətdə. Bu da önəmli faktorlardan biridir. Sığorta şirkətlərinə inam yoxdur belə deyək. Bəli, yəni ancaq bugün 20 il əvvəlki dövr deyil. Bugün artıq Azərbaycanda sığorta şirkətlərinin kapitallarının toplamı 100 milyonlarla ölçülür. Və ondan başqa Maliyyə Bazarlarının Nəzarət Palatasının nəzarət mexanizmləri var. Onlayn nəzarət mexanizmləri var. Bugün artıq şikayətlərin bildirilməsi uzun müddət almır. Çox qısa bir müddət içərisində artıq reaksiyalar verilir. Çünki artıq web üzərindən insanlar artıq müraciət edirlər və bizə daxil olan müraciətlərin də önəmli bir hissəsi, şikayətlə əlaqədar olan müraciətlərdə də önəmli bir hissəsini biz görürük ki, bunlar artıq web üzərindən olur və buna operativ reaksiyalar verilir və qanunsuz atılmış addım varsa, yəni sığorta şirkətləri tərəfindən bu problemlər sürətli bir şəkildə dərhal aradan qaldırılır.
Sığorta şirkətləri vətəndaşların inamını qazanmaq üçün nə etməlidir? Bunun üçün bu missiyanı yalnız bir sığorta şirkətlərinin üzərinə, bir sığorta şirkətlərinin üzərinə qoymaq olmaz. Burada ümumilikdə bir fəaliyyət göstərilməsi lazımdır. Biz sırf bu məqsədlə bütün qurumlar və həm İcbari Sığorta Bürosu, həm Assosiasiya, həm Azərbaycan Respublikasının Maliyyə Bazarları Nəzarət Palatası və sığorta şirkətlərinin də PR mütəxəssislərini cəlb eləyərək bir işçi qrupu əmələ gətirdi ki, burada uzun dönəmli, illər uzun davam eləyəcək bir PR fəaliyyətinə başlayacaq. Sığorta məhsullarının Azərbaycanda daha yaxşı tanınmasına və sığorta bazarına inamın yüksəlməsinə nail olaq nəticədə. Çünki əks halda hər bir sığorta şirkəti individual bu məsələyə yanaşsa, effekt daha zəif olacaq əlbəttə. Bununla əlaqədar fəaliyyət, maarifləndirmə fəaliyyətəsində bundan əvvəl də Maliyyə Bazarları Nəzarət Palatası tərəfindən həyata keçirilib, yüzlərlə tədbirlər keçirilib, hansı ki bunların hamısının arxivi var, məlumdur, bu tədbirlər keçirilib, tədrislər keçirilib. Yalnız burada diqqət çəkilməsi lazım olan bir məqam da tarixdir, əlbəttə. Tarixə baxmaq lazımdır. Çünki bugün inkişaf etmiş olan ölkələrdə sığortalılıq səviyyəsinin çox yüksək olmasının səbəbinə baxanda biz görürük ki, orada sığortanın tarixi yüz illərlə ölçülür. Yalnız Azərbaycan gənc bir dövlətdir, bizim biz hələ 30-lu yaşlarımıza tərəf gedirik və bundan əvvəlki sığorta tarixi də Sovet İttifaqının dönəmindən başlayır və əminəm ki, bugün insanların yaddaşında sığorta ilə əlaqədar çox yaxşı xatirələr yoxdur. Bugün insanların icbari sığortaya stimullaşdırılması, inamını artırması və marağını artırması istiqamətində hansı addımlar atılmalıdır? Mən düşünürəm ki, daha doğrusu planlar plan çərçivəmiz bundan ibarətdir ki, burada orta məktəblərin son siniflərində, universitetlərdə sığorta ilə əlaqədar həm tədris baxımından eyni zamanda təlimlər və konfransların və seminarların keçirməsi olduqca zəruridir. Çünki dedim ki, yəni banklar çox daha populyardırlar, çünki bu işləmə prinsipləri sığorta şirkətləri ilə bankların işləmə prinsipləri fərqlidir. Çünki biri vəsaiti verir, digəri vəsaiti alır və nəsə vermək vədi ilə alır. Bunun üçün hansı mexanizmlə bu vəsaitlər sabah hadisə baş verəcək, geriyə qaytarılacaq onda? Yəni, nə cür, hansı mexanizmlər işləyir burada? Bilirsiniz, Azərbaycan kimi intellektual səviyyənin yüksək olduğu yerlərdə bunu izah eləməyə qədər çətin deyil. Sadəcə olaraq bunu izah eləmək lazımdır. Hı. Baxın, biz sığorta sektorunda işlədiyim zamanlarda da müştərilərlə olan münasibətimizdə biz mən bu suallarla qarşılaşırdım. Sual verirdilər ki, 100 milyon manatlıq bir əmlakı 10 milyon manat kapital olan bir sığorta şirkəti nə cür sığortalaya bilər? Bu əlbəttə ki, sığortanın texniki tərəfini bilməyən bir insan üçün böyük bir sualdır və hətta cavab və sual özü belə gülünc səslənilir. Sualı verən adam üçün belə bu gülünc səslənilir ki, bu nə cür olacaq? Ancaq bunun texniki tərəfləri var. Burada təkrar sığorta mexanizmləri var. Azərbaycanda artıq sığorta şirkətlərində yetərincə kadr potensialı var. Azərbaycanda və Qərbdə təhsil almış professional kadrlar var artıq. Hətta Azərbaycanda fəaliyyət göstərmiş sığortaçılardan beynəlxalq sığorta bazarlarında professional karyerası davam etdirənlər var və Azərbaycan eyni zamanda risklərin yerləşdirilməsi baxımından beynəlxalq sığorta bazarları ilə artıq bir vəhdət şəklində çalışmalarını davam etdirir. Bugün Azərbaycanda, indiyə qədər Azərbaycanda baş vermiş enerji riskləri ilə əlaqədar, yanğın hadisələri ilə əlaqədar, mühəndislik sığortası ilə əlaqədar baş vermiş hadisələrdə sığorta şirkətlərinin ödədikləri vəsaitlərin müəyyən hallarda önəmli bir səsi təkrar sığortaçılar tərəfindən qarşılanıb. Yalnız bundan, əlbəttə, bu sığorta şirkətlərinin mətbəx tərəfi olduğu üçün bundan xalqın xəbəri yoxdur. Azərbaycan artıq beynəlxalq sığorta bazarında professional sığorta şirkətləri nə şəkildə fəaliyyət göstərirlərsə, artıq bugün Azərbaycanda sığorta fəaliyyəti bu istiqamətdə aparılır. Bundan başqa, əlbəttə, prudensial normativlər davamlı olaraq Maliyyə Bazarları Nəzarət Palatasının kontrolu altındadır. Artıq banklarda olduğu kimi sığorta şirkətlərində də vəsaitlər əlaqədar nəzarət orqanının kontrolu altında diversifikasiya edilir
Çünki sığorta şirkətlərinin iflas etməsi eyni zamanda yalnız o sığorta şirkətinin və sığorta sektorunun problemi deyil, eyni zamanda sığortalıların da problemidir. Bunun üçün artıq Azərbaycanda garantiya fondu əmələ gətirilib. Məsələn, icbari nəqliyyat olsun və ya icbari əmlak sığortası olsun, baş vermiş hadisə halında əgər sığorta şirkətinin iflası səbəbilə hadisə ödənilə bilmirsə belə, bu halda belə sığortalılar artıq təzminatlarını ala bilirlər. Çünki artıq Azərbaycanda icbari sığorta bürosu var. Büro eyni zamanda bu sığorta şirkətlərinin garantiya fondu şəklində fəaliyyət göstərir. Yəni, bunu demək istəyirəm ki, əgər söhbət icbari sığortadan gedirsə, bu təminatı almaqda vətəndaşlarımız çəkinməməlidirlər ki, hadisə baş versə hadisəmiz ala biləcək, yoxsa yox. Hətta sığorta şirkəti iflas etsə belə, bu icbari sığorta bürosunun əlaqədar garantiya fondu bu sığorta şahidnamələrinin arxasındadır və baş verən hadisələr mütləq qaydada təzminatla təmin ediləcək. Çox sağ olun, Rəşad müəllim. Çox sağ olun. Xatırladaq ki, qonağımız icbari sığorta bürosunun icraçı direktoru Rəşad Əhmədov idi.